Gər min il ömrün ola dünya vəfa qılmaz sənə. Bir belə daşı daş üstə qoymağın əfsanədir. Çox mücəllər ev düzəltmək fikrin etmə ruzişəm. Çox gözəl bəzəkli evlər düzəltmə fikrin gecə gündüz keçirmə. Gör necə ağlı binalar boş qalıb viranədir. Bu həman dünyadır, bu həman dünyadır. Çox puldar zalimlər yıxıb, indi onlardan qalan boş xanə və kaşanədir. Ey bəşər, az ömr ilə çox arzular eyləmə, etina kim etməsə bu dünyaya o fərzanədir. Daimi məskən hesab etmə bu dari fanini, bu müvəqqəti evi özvə həmşəlik ev bilməcinən. Gəl vətəndən yad elə, bel bağlama qurbətə. Bura bizim üçün qurbət keçid məntəqəsidir, ahirətsə vətəndir. Müvəqqəti qalacaq evlərimizi, məlumdur 50 il, 60 il qalaq, amma bu evlərimizə qalmazın, olmazın bəzək, düzəyin vururuq. Əbədi qalacaq evlərimizi xatırlamırıq. Əbədi qalacaq evlərimizin bəzəyi bu dünyada etdiyimiz əməllərimiz. Çox da məğrur olma iclalın sənin şahanədür. Hərəmi bir şey azdırar, bənsini sərvət, dövlət, mal azdırar. Çox da məğrur olma iclalın sənin şahanədür. Qəbr evində dərdə dəcməz sərvətin az çoxluğu. Orda almazlar xəbər, yoxsul nədir, dara nədir. Qəbr evinə getdikdə soruşmazlar, de görüm o dünyada varlıydın, yoxsa kasıbdın. Dünyanın malı dünyada qalası, dünya malınla özümüzlə heç bir şey apara bilmədiyimiz təqdirdə bu dünya malına görə dini, ahirəti əldən vermək olmaz. Getməlisən bu cahandan zəhmət ebica nədir? Gəl bu 5 gün ömrə xatir düşmə artıq zəhmətə. Bir gün getməlisən bu dünyadan zəhmət ebica nədir? Gər cahanda şah olasan, ya gedayı ruzigar. Bir gün getməlisən bu cahandan, zəhməti bica nədir? Şah da olsan, yolçu da olsan, bir gün getməlisən bu dünyadan, zəhməti bica nədir?